Ürək damar və onkoloji problemlərdən sonra ölümə aparan üçüncü xəstəlikdən danışacağıq. Dünyada hər 10 saniyədən bir iki nəfərə bu diaqnoz qoyurlar. Şəkərli diabet niyə yaranır və bu problemlə necə mübarizə aparmaq lazımdır? Suallarımıza yüksək ixtisaslı mütəxəssis, tibb üzrə fəlsəfə doktoru Aytən Babaxanova aydın edəcək. Şəkərli diabet xəstələri insulin vurmalıdırlar. Şəkərli diabet xəstələri sistem vurmalıdırlar. Diabet xəstələrin qidalanmasında, yeməsində, içməsində xüsusilə nəyə diqqət etməlidirlər? Biləcəksiniz.